Hörmətli dinləyicilər, proqramımızı xalq artisti Əli Baba Məmmədovun ifasında Dəşti muğamı ilə tamamlayırıq. Qəzəllər Seyid Əzim Şirvaninindir. Müşayiət edir Xalq Çalğı Alətləri ansamblı. Qəmin dayan qoyun çətək dil qoyun ədəndir İşin büyül büyül kimi əfqan ədəndir Boylay göz yaş dəydi visali yayar Visalin möhnəti icra edəndir Boylay göz yaş dəydi Visalin yayar əyər Visalin möhnəti icra edəndir Azərbaycan Radiosu Mənə məcnuni,
şey du şey meyxanalara artırır gəm dəxi gəm xanada nəyim var mənim ay Azərbaycan Radiosu. Eşkimi tezelen, şehire gezelen, çoğul verdim şehire gezelen. Bile bir gözelen, eşkimi tezelen, şehire gezelen, çoğul verdim şehire gezelen. Thank you.
gəzib dolansan, məni öz əşqinə biganə sansan, alışaram, ot tutaram, həm yanaram sənsiz mən gülmərəm, könlümü vermərəm, heç kəsə mən könlüm vermərəm. Onu da bilmərəm, sənsiz mən gülmərəm, könlümü vermərəm, heç kəsə mən könlüm vermərəm.